Ermənistanın insanlıq əleyhinə cinayətlərini sübuta yetirən daha bir fakt üzə çıxıb. İşğaldan azad olunan Ağdamın Sarıcalı kəndi ərazisində kütləvi məzarlıq aşkarlanıb. Təfərrüatlar süjetdə. Ermənistan Respublikasının silahlı qüvvələrinin Azərbaycana qarşı törətdiyi növbəti müharibə cinayətlərindən daha bir aşkarlanıb. İşğaldan azad edilən Ağdam rayonunun Sarıcalı kəndində daha bir kütləvi məzarlıq aşkar edilib. Qeyd edim ki, bu kütləvi məzarlıq sadəcə işğaldan azad edilmiş ərazilərdə aşkarlanmış 8-ci kütləvi məzarlıqdır. Məzarlıq Ağdam Hindar yolunun kənarında tapılıb. Skeletlərin aşkarlandığı əraziyə baxış zamanı yaxınlıqda hərbi yük avtomobilinin qalıqları da müəyyən edilib. İlkin araşdırmalara görə kütləvi məzarlıqda azı 4 nəfərin qalıqları var. Ehtimal olunur ki, 1-ci Qarabağ müharibəsi zamanı ermənilər insanları həmin avtomobildə qətlə yetirərək quyuya atıblar. Bir nöqtədə ən az 2, digər nöqtələrdə isə hər birində bir nəfər olmaqla ən az 4 insan qalığı biz burada aşkara çıxardıq. Sümüklərdəki travma və yaxud da ki, digər əlamətlər və burada aşkar olan insanların cinsiyyəti ilə bağlı dəqiq məlumatlar kameral laboratuvar şəraitdə ekspertlər tərəfindən müəyyən ediləcəkdir. Zamanla sümüklərin özündə də dəyişikliklər baş verir ki, bəzi hissələr isə demək olar ki, aşkar olunmadı. Qalıqlar 40-50 sm dərinlikdə 3 fərqli yerdə aşkarlanıb. Torpaqlarımız işğaldan azad olunduqdan sonra deməli Dövlət Komissiyası, aidiyyət dövlət qurumları ilə birlikdə bilirsiniz ki, Ermənistan Azərbaycanda hərbi təcavüz nəticəsində itkin düşmüş vətəndaşlarımızın taleyinin müəyyən olması istiqamətində axtarış və qazıntı işlərini davam etdirir. Bu günə qədər təxminən 400-dən artıq vətəndaşımıza aid meyit qalıqları aşkar edilmişdi. Baş prokurorluğun yaydığı məlumata görə Sarıcalı kəndi ərazisində mina təmizləmə işləri zamanı aşkarlanan fakt üzrə araşdırma aparılır. Səadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmayılov, Məhəmməd Hacızadə, ATV Xəbər, Ağdam.